Bütöv adı Əbülnəsir Sam Mirzə olan Şah Səfi, Şah Abbasın ən böyük oğlu Məhəmməd Baqir Mirzənin və onun gürcü həyat yoldaşı Dilarəm xanımın oğlu olaraq 1611-də İsfahanda doğuldu. Atasının 1615-də Şah Abbasın əmri ilə öldürülməsindən sonra Sam Mirzə hərəmdə gözlərdən iraq bir şəkildə böyüdü. İqtidara gəlməzdən əvvəl dünyadan bu şəkildə təcrid edilən ilk Səfəvi hökmdarı idi. Zəif də olsa oxuma və yazma öyrəndi. Səyyah Cüdah Krusinskinin bildirdiyinə görə, bağçada at minmək, at üstündə atəş açmaq təlimləri edirdi. Ancaq oxuma yazmada olduğu kimi, bu təlimlərə də çox az maraq göstərirdi. Şah Böyük Abbas səltənəti sırasında Səfəvi dövlətini xarici təhlükələrdən qoruyub, nizam-intizam və disiplinli ordu yaradıb, bacarıqsız xələflərinin bir əsr boyunca rahatlıqla iqtidara davam edə bilməsinə şərait yaratsa da, bəzi tədbirləri ölkənin gələcəyini təhlükə altına aldı. Bu tədbirlərdən biri şəhzadələrin artıq ölkənin mühüm əyalətlərinə vali olaraq təyin edilməsinin qarşısını alması idi. Bu tədbir şahın mütləq iqtidarını təmin etsə də, Səfəvilərin çöküşünün əsas səbəblərindən biri olaraq qəbul edilir. Şah Abbas atası və qardaşını zərərsizləşdirərək iqtidara gəldi. Hər nə qədər bu əvvəlcə qızılbaş liderlər tərəfindən edilmiş olsa da və Şah Abbas buna qarışmasa da, iqtidarı tamamilə əlinə aldığında atasını hələ də rəqib olaraq görmüş və onu nəzarətdə saxlamışdı. Hakimiyyətinin ilk illərində Şah Abbasın şəhzadələri və oğulları qızılbaş əmirlərin nəzarəti altında dövlətin mühüm şəhərlərinə vali təyin edilərək dövlət ənənəsi davam etdirilirdi. Şah Abbas uşaqları doğulduğunda xalqa açıq şənliklər keçirdərdi. Görünüşə görə Şah Abbas, ikinci oğlu Həsənin qızılbaş lələsi 1589-da üsyan çıxardana qədər uşaqlarına çox bağlı idi. Bu üsyan bastırılsa da, Şah Abbasda atasına qarşı edilən çevrilişin xatirəsi canlandı. Üçüncü və dördüncü oğulları Məhəmməd Mirzə və İsmail Mirzə gənc yaşlarında öldülər. 1615-də Şahın digər oğlu Məhəmməd Baqir Mirzə üsyan edən əmirlərlə birlik olduğu üçün edam edildi. 6 il sonra Şah Abbasın xəstəliyi sırasında qızılbaş əmirlərlə birlik olaraq hakimiyyətə çıxmağa çalışan Məhəmməd Xudabəndə Mirzə kor edilərək cəzalandırıldı. Şah Abbasın ölümündən 2 il əvvəl digər oğlu İmamqulu Mirzə də eyni taleyini yaşadı. Nəhayətdə şahın şahlığa namizəd ola biləcək bir oğlu qalmamışdı və şəhzadələrin uşaqları da hərəmdə rifah və zərafətlə böyümüş şəxslər idilər. Şah Abbas 1628 yazında Qəzvində ikən xəstələndi. Sarayın nüfuzlu şəxsləri Məhəmməd Şafi və Məhəmməd Təqinin yanı sıra Murad Məzəndarani ilə etdiyi görüşmələrdə taxtına vəliəhd olaraq Sam Mirzəni seçdi. Hadisələrdən 7 il sonra İranı ziyarət edən və şahidlərə güvənən Adam Olearius, Şah Abbasın eyni zamanda İsa xan, Zeynəl xan, Yusif ağa və Əbülqasım ilə də görüşdüyünü bildirir. Eyni ilin sonunda Şah Məzəndarandakı qışlıq evinə köçdü və Sam Mirzəni vərasət üçün hazırlanılması məqsədi ilə Məzəndaranda yerləşən Behşəhrə çağırmağa qərar verdi. Ancaq bu plan Şahın 19 yanvar 1629-da ölməsi ilə yarımçıq qaldı. Şah Abbasın ölümünü uzun müddət sir olaraq saxlamanın imkansız olduğunu görən böyük vəziri Xəlifə Sultan və Qurçibaşı İsa xan rəqib namizədlərə fürsət vermədən hərəkətə keçməyə qərar verdilər. Əksəriyyəti hərəm qadınlarının təşkil etdiyi bir saray qrupu Şah Abbasın kor etdirdiyi oğlu İmamqulu xanı, yaxud da onun oğlu Nəcəfqulu xanı şah elan etmək istəyirdilər. Ayrıca Səfəvi soyundan olduğu üçün Qurçibaşı İsa xanın 17 yaşındakı oğlu Məhəmməd xan Şeyxabəndin şahlıq haqqını müdafiə edənlər də var idi. Nəticədə hökumətin yüksək vəzifəli şəxsləri Şah Abbasın möhrünü daşıyan və Sam Mirzəni qanuni vəliəhd elan edən bir sənədi imzalayıb İsfahana göndərdilər. Yanvar 1629-da Sam Mirzə Şah Səfi adını alaraq taxta çıxdı. Taxta çıxışının ardından saray meydanında 3 gün davam edən şənliklər edildi. Yeni hökmdar ruhanilər arasındakı gücünü artırmaq üçün şərab istehlakını və meyxanələri qadağan etdi. Digər yandan Şah Abbasın qoyduğu tütün qadağasını ləğv etdi. 500 min tümən civarında böyük bir məbləğ müxtəlif şəxslərə bəxşiş olaraq paylanıldı. Şah Abbasın qurduğu ipək ixracatı monopoliyasını da ləğv edib, hər kəsin ipək ixrac etməsinə icazə verdi. Şah Səfinin sarayı və ölkəsi üzərində tam nəzarət yaratması 5 il çəkdi. Şah Abbas tərəfindən
Azgözlükləri ucbatından arxa plana atılan ölkənin nüfuzlu şəxsləri özlərini sübut etmək üçün təcrübəsiz birinin taxta çıxmasından yararlandı. Şah Səfinin səltənətinin ilk 2 ilində ölkədə üsyanlar baş verdi. Üsyanlar çoxluqla itirdikləri imtiyazları geri almağa çalışan qızılbaşlar və Şah Abbasın təyin etdiyi vergilərin azaldılmasını tələb edən müxtəlif bölgə idarəçiləri tərəfindən təşkil edilirdi. Kürdistan, Əstərabad və Qəndahar kimi böyük şəhərlərdə ixtişaşlar çoxaldı. Xuzistana edilən bədəvi basqınları, şərqdən özbək axınları ölkədə stabilliyi pozurdu. Gürcüstanda isə Şah Abbasın ölümündən sonra Teymuraz yenidən Səfəvilər əleyhinə təbliğatlara başlamışdı. Adil Şah Gilani üsyanı Şah Səfinin səltənətinin başlanğıcında Gilan əyalətində meydana gələn və Adil Şah üsyanı olaraq bilinən Səfəvi dövrü üsyanlarından biridir. Üsyan qısa müddətdə Lahican və Məzəndəranda yayıldı. Üsyanın liderləri Şah Abbas dövründə Səfəvilərə bağlanan, atalarının torpaqlarını tələb edən yerli Gilan və Məzəndəran xanədanlarından həyatda qalanlar idi. Üsyan böyüdükcə Adil Şah ilk öncə Lahicanı talan etdi və çox keçmədən ətrafında 30 minə yaxın üsyançı toplandı. 1629-cu ilin aprelində üsyançılar Rəşk şəhərini ələ keçirdilər və buranı talan edib əhalini qırdılar. Gilandan vergi olaraq toplanılıb, Rəşkdə saxlanılan o vaxtın pulu ilə 300 min tümən dəyərində ipəyin hamısını ələ keçirdilər. Bu zaman üsyanı yatırtmaq üçün köməyə çağırılan Astara valisi Sarıxan Talış birlikləri ilə Rəşdə doğru yola çıxdı. Adil Şahın yaxın adamlarından bəziləri hökumət ordusunun yolda olduğunu eşitdikdə şəhərdən qaçıb dağlara gizləndilər və ətraflarındakı birlikləri də dağıldı. Adil Şah da Lahicana doğru çəkilməyə başladı. Lakin Lahicana çəkildikcə ətrafı hökumət qüvvələri tərəfindən mühasirəyə alınmağa başlandı. Nəhayət Sarıxan Talış rəhbərliyindəki hökumət orduları ilə Ukesvaxan adlı yerdə baş verən döyüşdə Adil Şah və üsyançıları məğlub oldular. Adil və ordusundan qalanlar meşələrə doğru qaçdılar. Lakin Sarıxan Talış onları izləyərək Adil Şahı və yaxın adamlarını ələ keçirib İsfahana Şah Səfinin hüzuruna göndərdi. Alman səyyah adam Olearius'un dediyinə görə Şah Səfi Adil Şaha Gilanın torpaqları yumuşaqdır, amma buranın zəmini sərtdir. Burada gəzmək üçün ayağınızda nəsə olmalıdır deyərək onun əllərinə və ayaqlarına nal vurulmasını əmr etdi. Daha sonra meydana gətirilib oxlarla öldürüldü. Üsyan yatırıldıqdan sonra Şah Səfinin əmri ilə Məzəndarandan Qoşqara qədər olan bölgənin əhalisi silahsızlandırıldı. Əhalinin əllərindən qılıncları, oxları, yayları və nizələri toplanıldı. Geriyə sadəcə əkin-biçində istifadə ediləcək oraqlar saxlanıldı. Lakin Qoşqar ilə Astara arasında yaşayan talışların silah saxlanılmasına icazə verildi. Və üsyanı yatıran Sarıxan Talışa Şah Səfi tərəfindən xüsusi iltifat və hədiyyələr verildi. Eyni il özbəklər Xorasana hücuma başladılar. Hivə xanı İsfəndiyar xan 1623-də Şah Abbasın ciddi dəstəyi ilə hakimiyyətə gəlmişdi. Və Şah Abbas sağ olduğu müddətdə Xorasana hücum etmədi. Lakin Şah Abbasın ölümündən sonra həm Hivə xanı İsfəndiyar xan, həm də qardaşı Əbülqazi Xorasana hücuma keçdi. Əbülqazi topladığı müttəfiqləri ilə birlikdə Məşədin şimalında yerləşən Abivard qalasına doğru yürüşə keçdi. Qardaşı İsfəndiyar xan isə Mərv qalasına yeriyib, qalanın valisi Aşur xana qaladan çıxıb döyüşməsi üçün məktub göndərdi. Aşur xan Qızılbaş ordusu ilə qaladan çıxıb özbəkləri məğlub etdi. İsfəndiyar xan isə qaçdı. Qardaşı Əbülqazi isə Abivard qalasını mühasirəyə almışdı. Lakin Abivard valisi Gürcü Cəmşid Sultan qalanı möhkəmləndirmiş və ordusunu hazır vəziyyətdə saxlamışdı. Nişapur və Səbzəvar valisi Əhməd Sultanın da Abivarda dəstəyə gəlməsi ilə Əbülqazi təşvişə düşüb indiki Nisa şəhərinə doğru çəkildi. Lakin Qızılbaş ordusu sürətlə hərəkət edərək Əbülqazinin ordusuna çatdı. Şiddətli döyüş baş verdi və Əbülqazi müqavimət göstərə bilməyib qaçdı. Şah Səfi bu döyüşün bütün komandirlərinə qələbəyə görə mükafatlar verdi. Həmin il özbəklər Səfəvilərin əlindəki Maruçaq qalasına hücuma keçdilər. 12 gün davam edən döyüşdən bir nəticə ala bilməyən özbəklər qalanın mühasirəsini davam etdirməyə qərarı aldılar. Bu zaman Səfəvilərin Xorasan ordusunun lideri Zaman bəyin
Maruçağa doğru yeridiyini eşidən özbək sərkərdə Uraz bəy Zaman bəyin qarşısını alması üçün 2000 nəfər göndərdi. Lakin bunlar darmadağın edilib, bir çoxu da əsir alındı. Uraz bəy geri çəkildi. Geri çəkilərkən bu hücuma görə üzrxahlıq bildirib sülh etmək istədiyini bildirdi. Hivə xanı İsfəndiyar xan da sülh etmək istədiyini bildirib, Xorasana edilən hücumlardan qardaşı Əbülqazini günahkar elan edərək onu Abivard qalasına təhvil verdi. Buradan da o Şah Səfinin hüzuruna göndərildi və İsfahanda 10 il həbs həyatı sürdü. Sülh fürsəti Şah Səfiyə Şərq cəbhəsindəki ordusunun bir hissəsini Osmanlıları torpaqlarından atmaq üçün göndərməyə şərait yaratdı. Digər yandan Səfəvilərin Osmanlılarla olan müharibəsi də davam edirdi. 1628-ci il sentyabrında Ərzurumda Osmanlıya üsyan edən Avaza Mehmet Paşaya yardım götürməyə gedən Səfəvilərin Axısqa valisi Şəmsi bəy daha ora çatmadan Ərzurum itirilmiş, Şəmsi bəyin birlikləri isə Osmanlıların Qars valisi Səfər Paşa tərəfindən Qars bölgəsində tələyə salınıb məğlub edilmiş, Şəmsi bəy və bərabərindəkilər isə əsir düşmüşdülər. Axısqanı qoruyacaq birlik qalmadığından Osmanlılar irəli hərəkatını davam etdirib Axısqanı da ələ keçirmişdilər. Şərq cəbhəsində vəziyyəti lehlərinə çevirdikdən sonra Osmanlılar Şah Abbasın da ölümündən istifadə edərək diqqətlərini yenidən Bağdada çevirdilər. Sədr-Əzəm Xosrov Paşa komandanlığı altındakı Osmanlı ordusu isə 1629-cu ilin dekabrında İraqa çatdı. Qışın əlverişsiz şərtlərinin bitməsinin ardından 28 yanvar 1630-da yenidən hərəkətə keçən Osmanlı ordusu şiddətli yağışlardan ötürü Bağdada gedən yolların tamamilə palçıqlı olmasından və ordu ağırlıqlarının nəql edilməsinin imkansız hala gəlməsindən ötürü İrana doğru yeriməyə qərar verdi. Həmçinin Şəhrizor bölgəsində toplanan Səfəvilərə bağlı Kürd qəbilələri ordunun arxa tədarük xəttlərini təhdid edirdi. Osmanlı ordusu Şəhrizora ilərləyərkən bölgədəki Kürd bəyləri Xosrov Paşaya itaət ərz etdilər və 39 Kürd birliyi Osmanlıya qatıldı. Şəhrizoru ələ keçirib irəli hərəkatını davam etdirən Osmanlı ordusu Mehriban qalasını mühasirəyə aldı. Zeynal xan Şamlı başçılığındakı Səfəvi ordusu isə Mehriban qalasını mühasirədən xilas etmək üçün hərəkətə keçdi. Zeynal xan Şəhrizorda gözləyən Osmanlı ordusunun bir qismini ani basqın etməyə tövsiyələrini rədd edib, əvvəlcə Mehriban qalası önündə gözləyən digər Osmanlı qoşununa hücum etməyə qərar aldı. Buradakı Osmanlı ordusu döyüşə tam hazırlıqlı idi. İki ordu 5 may 1630-da qarşı-qarşıya gəldi. Zeynal xanın Mehriban'a yaxınlaşdığını bilən Osmanlılar Şəhrizordan buraya əlavə birliklər də göndərmişdilər. Bu döyüşdə Zeynal xan məğlub olub geri çəkildi. Osmanlı ordusu isə mayın 11-də Mehriban qalasına, 9 iyunda Həmədana girib buranın əhalisini qılıncdan keçirdib var-dövlətini talan etdilər. Ancaq Osmanlı ordusu komandanı Xosrov Paşa tədarük xəttlərindən çox uzaqlaşdıqları üçün irəli hərəkatı durdurub, səfərin əsl məqsədi olan Bağdadı almaq üçün geriyə döndü. Bağdada doğru irəliləyərkən Çamxal çölündə yenidən bir Səfəvi ordusunu geri püskürtdülər. Oktyabrın 5-də isə Bağdada çatıb şəhəri mühasirəyə aldılar. Dörd bir yandan mühasirəyə alınan qalaya gündə 500 top atılmağa başlanıldı. Qala komandiri Safiqulu xanın Səfəvi birlikləri ilə etdiyi ani basqınlar Osmanlılara ciddi zərərlər verməyə başladığında Xosrov Paşa əsgərlərinin daha tez müdaxilə edə bilmələri üçün ordu çadırlarını qazılmış quyulara doğru yaxınlaşdırdı. Lakin bu səfər çadırlar Səfəvi toplarının mənzil sahəsinə girdi. Həmçinin qala gözətçiləri də Osmanlı mədənçilərinin qazdıqları tunelləri aşkarlaya bildilər və 17 tunel qazımına mane olundu. Osmanlı ordusunun intensiv top atəşləri nəticəsində Bağdad qalasının bir qülləsinin çökməsi ilə birlikdə 10 oktyabrda qalaya doğru böyük bir hücum başladı. Lakin Osmanlılar bu hücumda uğur qazana bilmədilər. Qala divarlarının içinə sıxışıb qalan 500-ə yaxın Osmanlı əsgərinin hamısı qılıncdan keçirildi. Osmanlı donanması da eyni zamanda Dəzlə çayı üzərindən 8 gəmi ilə hücuma keçdi. Lakin bu gəmilər də qaladan intensiv atəşə tutulub məhv edildi. İçindəki əsgərlərin hamısı öldürüldü. Bu sırada Əhməd xan Ardalan və Qası Rüstəm xan rəhbərliyindəki bir Səfəvi birliyi də İraq-İran sərhədindəki Merivan və Pələncan qalalarını ələ keçirərək buranı qorumaqla mükəlləf olan Osmanlı Arnavut oğlu Mustafa Paşanı Şəhrizora çəkilməyə məcbur etdi. Vəziyyəti dərhal Xosrov Paşaya çatdıran Mustafa Paşa, Əhməd xan və Toxtaq xan liderliyindəki Səfəvi ordusunun Şəhrizor üzərinə yeridiyini bildirdi və təcili yardım istədi.
Xosrov Paşa həm Safiqulu xanın şəhəri qəhrəmancasına müdafiə etməsindən, həm də köməyə gələn Səfəvi ordusunun Şəhrizora yaxınlaşmasından narahat olaraq 14 noyabrda mühasirəni dayandırdı. Geri çəkilərkən Xosrov Paşa Hillə şəhərinə 10.000 əsgər və 20 top buraxaraq buradan Bağdadı təzyiq altında saxlamağa çalışdı. Çünki Bağdada gələn iaşə yollarına buradan daimi təhlükə yaradıla bilərdi. Arnavut oğlu Mustafa Paşa da Şəhrizoru tərk edib Kərkükə doğru çəkildi. Əhməd xan Ardalan isə 3000 Səfəvi tüfəngçisinin də ona qatılması ilə daha da gücləndi və bəzi yerli Kürd bəylərinin də dəstəyini alaraq Mustafa Paşanı təqibə başladı. Sürətlə hərəkət edən Səfəvi birlikləri Mustafa Paşanı Kərkük yaxınlarında Çinar gediyi müharibəsində məğlub edib ordusunu dağıtdı. Osmanlı tərəfindən verilən ağır itkilər arasında Mustafa Paşa da var idi. Geriyə qalan Osmanlı birlikləri Mosula qaçdılar. Səfəvi ordusu isə Kərkükü ələ keçirdi. Rüstəm xan rəhbərliyindəki Səfəvi ordusu dekabrın sonunda Xəlil Paşanın gücləndirdiyi Hillə şəhəri üzərinə yeridi. Xəlil Paşa əsas ordudan yardım istədikdə Xosrov Paşa şəhərin müdafiəsi üçün Şam və Hələb bəylərbəyini köməyə göndərdi. Lakin onlar Hilləyə çatana qədər Rüstəm xan sürətlə hərəkət edərək şəhəri mühasirəyə aldı və Osmanlı dəstək qüvvələri Rüstəm xan üzərinə hücum etməyi gözə ala bilmədilər. 3 aylıq mühasirədən sonra 9 mart 1631-də Xəlil Paşa şəhərin içindən xuruc edərək mühasirəni yarmağa çalışsa da, bərabərindəki əsgərlərin böyük bir hissəsi öldürüldü, qalanı da əsir edildi. Səfəvi ordusu şəhəri ələ keçirdi və Şah Səfi özü də 16 martda bura gələrək Hillə şəhərinin yenidən qurulması üçün büdcə ayırdı. İraq səfərini İsfahanda 1632 başlarında qanlı bir qətliamla nəticələnən böyük bir təmizləmə dalğası izlədi. Bu da şahın bütün real və potensial rəqiblərini aciz, ölü və kör halına gətirdi. İlk itki görünüşdə tələskənlik etdiyi və Osmanlılarla döyüşlərdə bir çox Səfəvi əsgərinin ölümünə səbəb olduğu üçün komandir Zeynəl xan idi. Daha sonra Şah Səfinin əmri ilə Qurçbaşı İsa xanın 3 oğlunu və İsa xanın yoldaşı, həm də Şah Abbasın qızı Zübeydə Begümlə birlikdə hamısı öldürüldü. Buna səbəb Şah Səfinin hakimiyyətinin 2-ci ilində xəstələndiyində yerinə keçə biləcək bir namizəd olmadığı üçün Zübeydə Begümün oğlu Məhəmməd Mirzənin taxta çıxması məsələsinin gündəmə gəlməsi və Şah Abbas həyatını itirdiyində Zübeydə Begüm də daxil olmaqla Şah Abbasın qızlarının Səfinin yerinə Abbasın oğlu İmamqulu Mirzənin hakimiyyətə gəlməsinə dəstək olmaları idi. Qətliamın gerçəkləşdiyi gün hərəmin 40-a yaxın qadın üzvü öldürüldü. Şah Səfinin ana ayrı qardaşı Süleyman Mirzə, əmiləri Məhəmməd Mirzə, İmamqulu Mirzə və onun oğlu Nəcəfqulu Mirzə Əlamut qalasında boğdurularaq öldürüldülər. Hərəmin başı Yusif ağa, Xorasan valisi Məhəmməd xan, 3 oğlu ilə birlikdə Bağdadlı Əshab xan öldürüldü. Gəncə valisinin uşaqları xədim etdirildi. Digər qurban isə Şah Abbasın qızı Ağabegüm ilə evli olan Vəzir Xəlifə Sultan və övladları oldu. Şah Səfi Xəlifə Sultanın 4 övladını kör etdirib, Xəlifə Sultanı da sürgünə göndərdi. Vəzirlik məqamına isə Mirzə Talib Ordubadi gətirildi. Digər bir qurban İraq səfərində böyük nailiyyətlər göstərmiş Ardalan valisi Əhməd xan Ardalan idi. Əhməd xan Ardalan İran Kürdistanının muxtar hökmdarlarından Helo xanın oğlu idi. Şah Abbas Luristan üsyanı zamanı Helo xanla anlaşmazlığa düşdükdə Helo xandan ən böyük oğlu Əhməd xanı Kürdistan məsələlərini görüşmək üçün İsfahana göndərməsini istədi. Bu məqsədlə Əhməd xan Şah Abbasın sarayına göndərildi. Burada Şah Abbas onu Zərinkülah adı ilə də bilinən bacısı Seyyidə bəyim ilə evləndirdi və atasının yerinə Kürdistana qayıdıb hökmdar olması üçün vəzifələndirdi. Bundan sonra Ardalan ailəsindən olan xanədan İsfahana bir övladını girov kimi verəcək, Ardalan hökmdarları Əhməd xanı ilə başlayaraq Səfəvi sarayı ilə ailə bağları qura biləcək və şiəliyə keçəcəklərdi. Və Ardalan ailəsinin hakimiyyətdən alınan hökmdarı paytaxt İsfahana yerləşdiriləcəkdi. Bu ənənə Qacarlar dövründə Ardalan xanədanlığının dağılmasına qədər davam etmişdir. Şah Abbasın hökmdarlığı dövründə Mosul şəhərinin ələ keçirilməsində böyük cəsarət göstərən Əhməd xan Ardalan
Şah Abbasın ölümündən sonra ətrafındakıların cəhdləri ilə Şah Səfini şübhələndirənə qədər onun tərəfindən tərcih edilirdi. Əhməd xan Ardalan Şah Abbasın kürəkəni idi və Şah Abbasın çox sevdiyi bacısı Zərinkülah xanımdan Sərhab bəy adında bir oğlu oldu. Ancaq Şah Səfi şübhələri ucbatından bu gənci kor etdirdi və bu əməli Əhməd xanın qəzəblənməsinə səbəb oldu. 1631-də Əhməd xan Ardalan liderliyindəki qərb bölgələrində yaşayan kürdlər Osmanlı paşası Xosrov paşanın da təhrikləri ilə üsyan etdilər. Osmanlı hökuməti ilə ittifaq quran Əhməd xan Kirmanşah, Həmədan, Xoy və Urmiyanı ələ keçirdi. Daha sonra Mosul və Kərkük də Osmanlılar tərəfindən Əhməd xana verildi. Lakin Savaş bəy və Şahverdi xan liderliyindəki Səfəvi ordusu əks-hücuma keçərək Əhməd xanı meydan döyüşündə məğlub etdi. Bu döyüşdə Əhməd xan həyatını itirdi. Həmçinin Osmanlı valilərindən Əhməd Paşa və Məhəmməd Paşa da bu döyüşdə öldürüldü. 1631 noyabrında Özbəklər indiki İranın şərqindəki Türbəti-Cəm, Kəf və Bahavs şəhərlərini basqınlar etdilər. Lakin Səfəvi birlikləri gəldiyində talanı yarımçıq saxlayıb Buxara torpaqlarına geri döndülər. Növbəti il Özbək Əbdüləziz xan Səfəvilərlə olan sülhə son verib yenidən Xorasanı ələ keçirmə fikrinə düşdü. Özü Maricaq şəhərinə hücum edərkən sərkərdəsi Nadir Divan bəy Mərv şəhərinə doğru hərəkətə keçdi. Səfəvilərin Mərv valisinin təzəlikcə ölmüş olmasına baxmayaraq, Səfəvilər şəhəri qəhrəmancasına müdafiə etdi. Özbəklərin 15 minlik ordusu buranı ələ keçirə bilməyib Buxaraya qayıtdı. Əbdüləziz xan isə ordusu ilə Maruçaq şəhərinə gəlib çatdı. Səfəvilər ənənəvi olaraq işğalçı ordunun ehtiyac duyduğu ərzaqları yol boyunca məhv etmişdilər. Əbdüləzizin ordusu şiddətli döyüşdən sonra Maruçaqı ələ keçirə bildi. Lakin Rüstəm bəy və Rüstəm Məhəmməd xan liderliyindəki Səfəvi ordusunun buraya doğru yola çıxdığını eşitdikdə bölgəni talan edib geri çəkildilər. Qızılbaş ordusu onları təqib edərək Buxaraya bağlı bir çox şəhərə hücum edib, buraları talan edib insanları əsir aldılar. Şah Səfi daha sonra bu əsirlərin sərbəst buraxılmasını əmr edəcəkdi. 1633-də Özbəklər Sərxası işğal edib, burada bir qarnizon qursalar da, çox keçmədən Səfəvilər buranı azad edib, 200 Özbəyi də əsir aldılar. Əfqan Şirxan Şah Abbasın sərkərdələrindən biri olmuş, Qəndaharın fəthində vəzifə almış və Şah Abbas bunun müqabilində ona Qəndaharda bir bölgəni hədiyyə olaraq vermişdi. Lakin Şirxan elə Şah Abbas sağ ikən Qəndahar valisi Gəncəli xanın ölümündən sonra onun yerinə gələn oğlu Əlimərdan bəy ilə arası dəymiş və Şah Abbasın ona olan rəğbətindən kibirə qapılıb, icazəsiz Moğol ticarət karvanlarına və Moğol ərazilərinə basqınlar edib, talan və qarətə başlamışdır. Əlimərdan bəy onu bu işdən yayındırmağa çalışsa da, Şirxan Əlimərdan bəyə itaət etməmişdir. Daha sonra Əlimərdan bəydən xəbərsiz Şah Abbasın sarayına getmiş və valini şaha şikayət etmişdir. Eyni şəkildə Əlimərdan bəy də məktub yazaraq Şirxandan şikayətlənmişdir. Şah Abbas Şirxanı mülayim yolla başa salaraq fikrindən daşındırmış və onunla Əlimərdan bəyi barışdırıb Qəndahar əyalətinə göndərmişdir. Şirxan bir müddət sakit dayansa da, Şah Abbasın ölümündən sonra dərhal öz əməllərinə davam etdi. Əlimərdan bəy dərhal Qızılbaş ordusu ilə Şirxan üzərinə yeridi. Şirxan öz ordusu ilə cəsurca Əlimərdan bəy üzərinə hücuma keçdi. Lakin Əlimərdan bəyin birliklərinə qarşı davam gətirə bilmədi. Əsgərlərinin çoxunun məğlub və məhv edilməsi üzərinə Moğol torpaqlarına qaçdı. Buradan Babır hökmdarına məktub yazıb kömək istəsə də Cihanşahdan dəstək ala bilmədi. Daha sonra bölgədəki əfqanları bəzi vədlərlə öz yanına çəkib yenidən Qəndahara yeridi. Əlimərdan bəy yenidən onun qarşısına çıxdı. Önlərində böyük bir qızılbaş ordusu görən əfqanlar qorxuya qapılıb dağıldılar. Şirxan az sayda adamı ilə birlikdə Əfqanistanın Həzərat bölgəsinə qaçıb burada gizləndi. Daha sonra Hindistana gedərək Moğollara qatıldı. Şah Səfi onu gizli agenti etmək üçün Şirxana bir məktub göndərdi. Lakin Cihanşah bundan xəbər tutaraq Şirxanı saraydan uzaqlaşdırdı və çox keçmədən Şirxan dünyasını dəyişdi.
İyul 1631-də Qəzvində Dərviş Rza adında birisi üsyan qaldırıb Mehdiçilik iddiası etdi. Üsyançılar şəhəri ələ keçirsə də, çox keçmədən üsyan bastırıldı. Çox güman ki, Dərviş Rza nöqtəvilik və qələndərilik əqidələrindən təsirlənmişdi. Dərviş Rzanın tərəfdarlarının reinkarnasiya inancı 1639-da Dərviş Rzaya bənzəyən Şatrini özlərinə lider seçib yenidən üsyan etmələrinə səbəb oldu. Lakin Şah Səfi Şatrini edam etdirib üsyanı bastırdı. Şah Böyük Abbas ölkənin bir çox siyasi, hərbi və iqtisadi vəzifələrinin idarəsini Qafqaz xalqlarına vermişdi. Ermənilər daha çox beynəlxalq ticarət işlərində aktiv idi. Çərkəzlər və gürcülər isə silahlı qüvvələr və idarəetmələrdə çalışırdılar. Ana vətənlərində gürcü dili və xristian dininə inadla bağlı olan gürcülər, İranda isə farsça və türkçə danışanlarla birlikdə toplumun üçüncü ünsürünü təşkil edirdilər. Gürcülərin soylu ailələri arasında Şah Abbasın sevimli sərkərdəsi Allahverdi xan və oğulları İmamqulu və Davud xanın da daxil olduğu Undiladzə ailəsi çox mühüm bir klan idi. Allahverdi xan bütün orduların baş komandanı, İmamqulu xan Fars valisi, Davud xan isə Qarabağ və Gəncə əyalətlərinin bəylərbəyliyini, Qazar oymağının başı və Qarabağ birliklərinin komandiri idi. Ondan əvvəl bu vəzifələrdə Məhəmmədqulu xan Ziyadoğlu Qazar idi. 1625-ci il tarixindəki Gürcü üsyanı sırasında Məhəmmədqulu xanın bu üsyana qarşı hərəkətə keçməməsi üstünə Şah Abbas onu vəzifədən aldırıb, yerinə Davud xanı təyin etmişdi. Bundan əvvəl Davud xan Şah Abbas tərəfindən Tiflis ilə əlaqədar olmaq, Gürcüstan və sərhəddəki işləri idarə etmək üçün vəzifələndirilmişdi. Qarabağ və Aranı tam səlahiyyətlə idarə edərkən, eyni zamanda mərkəzdən qaçma əlamətləri gözə çarpırdı. Gürcü və erməni qaynaqlarından alınan məlumatlara görə Şah Abbasa qarşı çıxan Gürcü üsyanı ilə əlaqəsi var idi. 1626-cı ildə Qarabağ və Gəncənin bəylərbəyi vəzifəsinə çatdıqdan sonra gizlincə Kaxetiya valisi Teymurazla əlaqələrini inkişaf etdirirdi. Teymurazın Georgi Sakadze ilə birlikdə Şah Abbasa qarşı üsyan edib məğlub olması və uzun müddət sürgündə qalmasından sonra dostu Davud xan vasitəsilə onun Şah Abbas tərəfindən əfv edilməsinə nail oldu. Şah Teymurazı yenidən Kaxeti taxtına qəbul etməyə məcbur oldu. Davud xan Şah Səfinin taxta çıxdığı dövrdə bu ərazilərin idarəsini davam etdirməklə bərabər Osmanlılara qarşı İranın bəzi yerlərində hərbi əməliyyatlara qatılmışdı. Ancaq Şah Səfinin 1629-da taxta çıxmasından bəri yeni şahı İsfahanda ziyarət etmədi. 1631-də Bağdad səfərinə qatılmaq üçün şahın hüzuruna çıxdıqda, şah ilə arasında açıqca bir gərginlik olduğu görünürdü. Bağdad səfəri sırasında Davud xan bir ziyafətdə yeni qullar ağası Rüstəm Xosrov Mirzənin fəaliyyətlərini istehsalı bir şəkildə tənqid etdi və şah Davud xanı bu hərəkətlərinə görə məclisdən çıxartdı. İranda bu iki gürcü Undiladzə və Baqrationi klanları arasında rəqabət var idi. Və görünüşə görə Rüstəm Xosrov Mirzə Baqrationi yeni şahın sevgisini və inamını qazanmışdı. Şah Səfi səfər dönüşündən sonra ölkənin dörd bir yanındakı valilərini yanına çağırdığında Davud xan bu əmrə itaətsizlik etmişdi. Ancaq Davud xan şahı sədaqətinə inandırmaq üçün cariyələrindən birini və oğlunu göndərdi. Ancaq şahın şəxsən özünün gəlməsi əmrinə uymadı və Gəncənin böyüklərini bir araya toplayıb, burada şahın zalım hərəkətlərindən danışdı. Məclisdə ona qarşı çıxan 15 Gəncə böyüyü hadisə yerində öldürüldü. Davud xan Teymurazın da yardımını aldıqdan sonra Qazar tayfasının onunla eyni fikirdə olmayan və Şah Səfiyə şikayətdə bulunan öndə gələn üzvlərini ortadan qaldırmağa qərar verdi. Rəvayətə görə bu qərarını həyata keçirmək üçün Qazar soyluları ilə birlikdə ovlanmaq üçün dağa getdi. Əvvəlcədən orada gizlənən Teymurazın birlikləri isə Qazarları tələyə salıb orada hamısını öldürdülər. Daha sonra Davud xanın təklifi üzərinə hərəkətə keçərək Gəncə, Qarabağ, Bərdə və Arazbara birlikdə hücuma keçib bu şəhərlərin mallarını talan edib Gürcüstana göndərdilər. İşğalçı gürcülər bir neçə gün Gəncədə qaldı və xalqa böyük zərər verdilər. Erməni piskoposu da bir silahlı qrupla bu talanda iştirak etdi. Şah Səfi Davud xanı vəzifədən alıb yerinə Məhəmmədqulu xan Qazarı təyin etdi.
Teymurazı da Gürcüstan hökumətindən uzaqlaşdıraraq Kaxetiya və Kartlini Rüstəm xan Xosrov Mirzənin öhdəsinə verdi. Teymuraz isə Şirvan, Çuxursəd və Axıska valilərinə məktublar yazaraq onları da üsyana dəvət etdi. Lakin bu məktublardan bəziləri Şah Səfiyə gedib çatdı. Məktublarda Farsın güclü valisi İmamqulu xanın da üsyançıların yanında olduğu iddia edilirdi. Görünüşə görə üsyançılar İmamqulu xanı gündəmə gətirməklə digər valiləri də yanlarına çəkmək və vəziyyəti Şah Səfi əleyhinə qarışdırmaq istəyirdilər. İmamqulu xanın İsfahan sarayındakı rəqibləri də bu şübhələrdən məharətlə yararlandılar. Şahın özü də səltənətinin başlanğıcından etibarən İmamqulu xanın ailəsini devirmək üçün bir bəhanə axtarırdı. Lakin İmamqulu xan xəyanətə dair heç bir şey etmədiyi, əksinə itaətkar və hər zaman xidmətə hazır olduğu üçün Şah ona qarşı heç bir şey edə bilmirdi. Şah Səfinin İmamquluya olan düşmənçiliyinin bir səbəbi də xalqın onun oğullarından birini Şah Abbasın oğlu olaraq görməsi idi. Rəvayətlərə görə Şah Abbas hərəm qadınlarından birini İmamqulu xana vermişdi və o qadın da hamilə idi. İmamqulu xanın evində bənzər şəkildə 6 ay sonra öz oğlu olaraq tanıdılan bir oğlan uşağı dünyaya gəldi. Amma əslində atası Şah Abbas idi. Bu uşağın adı Safiqulu xan idi və Şah Abbasın soyundan gələnlərin hamısının Şah Səfi tərəfindən öldürüldüyü üçün son varis olaraq gördüyü bu uşağın bir gün Farsda İmamqulu xan tərəfindən taxta çıxarılacağından qorxurdu və buna görə də İmamqulu xanı yox etməkdə qərarlı idi. Şah Səfinin gəncliyi və xamlığı səbəbilə səltənət işləri İmamqulu xanı qısqanan şahın anası və vəzir Sarıtəqi Etimad Dövlənin nəzarəti altında idi. Güclərini və hakimiyyətlərini qorumaq üçün bir-birləri ilə tam bir birlik içində olan bu ikisi İmamqulu xanın sahib olduğu var dövlət və gücə qarşı kin bəsləyirdilər. Bunların təhriki ilə hökm oxunaraq ilk öncə İmamqulu xana verilən təhsisat kəsildi. Ətrafındakıların qısqanclıq və təxribatları Şah Səfinin İmamqulu xandan şübhələnməsində əsas faktor idi. Bu şübhələri gücləndirən digər bir faktor isə Bağrationi ailəsinə mənsub Gürcü Xosrov Mirzənin Undiladze ailəsinə qarşı təxribatları idi. Şah Səfi İmamqulu xana Davud xanın Qarabağdakı üsyanı haqqında görüşmək üzrə Səfəvi sarayına gəlməsini əmr etdi. İmamqulu xan əvvəlcə Portuqaliyalıların Hörmüzə yerləşmək istədiyini bəhanə edərək Şah Səfiyə gələ bilmədiyini bildirən bir məktub yazsa da, daha sonra getməkdən başqa çarəsi qalmadı. Əvvəlcə oğlu Safiqulu xanı göndərdi. Özü də 3 sentyabr 1632-də şahın sarayına gəldi. İmamqulu xanın böyük oğlu ona, tezliklə başlarımız dizlərimizin üzərinə düşəcək. Gəl buradan gedək, dedikdə, atası ona belə cavab verdi. Ey oğlum, bəlkə də sən doğru deyirsən və haqq da səndən yanadır. Amma mən bu günə qədər şaha üsyan etmədim və onun mənə əmr etdiklərindən qaçmadım və bundan sonra da ona itaət edəcəm. Şah onu və oğullarını istiqanlı və nəzakətli şəkildə qarşıladı. Şənliklər keçirilməsinə əmr etdi və 3 gün boyunca şənliklər davam etdi. İmamqulu xan yaşlılığı səbəbilə bu şənliklərə qatıla bilmədi. 3 gün davam edən şənliklərin ardından Şah Səfi ziyafət masasını tərk edib başqa otağa girdi. Yarım saat sonra cəlladlar İmamqulu xanın uşaqları olan otağa girib onları çölə çıxartdılar və dərhal uşaqların başlarını kəsdilər. Xanın 3 oğlu Safiqulu xan, Fətəli bəy və Əliqulu bəydir və 3 cəllad da Kəlbəli bəy, Davud bəy Gürcü və Əliqulu bəy Gürcü idi və bu 2 Gürcü də İmamqulu xanın yeznələri idilər. Şah Səfi cəlladlara kəsiş başları İmamqulu xana götürmələrini əmr etdi. Cəlladlar İmamqulu xanın otağına vardıqlarında o dua edirdi. Uşaqlarının kəsiş başlarını gördükdən sonra cəlladlardan namazını bitirməsini icazə vermələrini istədi. Namazı bitirdikdən sonra bu cür dedi. Artıq şahın əmrini yerinə yetirə bilərsiniz. Cəlladlar onun başını kəsdikdən sonra Şah Səfiyə götürdülər. Şah Səfi İmamqulu xan və yandaşlarını öldürdükdən sonra Qohçuluya valiliyini Uğurlu xana, Lur valiliyini Kəlbəli bəyə verdi. Uğurlu xana da dərhal Farsa gedib İmamqulu xanın bütün uşaqlarını öldürülməsini əmr etdi. Şah Səfi ancaq İmamqulu xan kimi dəyərli bir sərkərdənin idarə edə biləcəyi bölgəni
5-dən çox kişi arasında bölüşdürdü. Şah Səfinin qanlı səltənəti sırasında babası Şah Abbas dövründə dövlətə qazandırılan böyük şəxsiyyətlər İsa xan Səfəvi, Gəncəli bəyin oğlu Əlimardan bəy, Vəzir Xəlifə Sultan, Əhməd xan Ardalan, Zeynal bəy və Allahverdi xan oğlu İmamqulu xan kimi böyük şəxsiyyətlər itirildi. Səfəvi bürokratiyası böyük zərər gördü. Bu hadisədən illər sonra İrana gələn fransız səyyah Şardin İmamqulu xan haqqında bunları deyirdi. O son bir əsrdə bu torpaqların gördüyü ən böyük şəxsiyyətdir. 1633 tarixində Şah Səfi üsyançıları qəti şəkildə bastırmaq üçün Rüstəm xan Sepahsalar komandanlığı altında böyük bir ordu göndərdi və üsyançılar məğlub edildi. Burada mötərizə içərisində Rüstəm xan Sepahsalar ilə Rüstəm Xosrov Mirzəni qarışdırmamanızı istəyirəm. Rüstəm Xosrov Mirzə Kartlili Bağration sülaləsindən bir şəhzadə idi. Rüstəm xan Sepahsalar isə Sakazi sülaləsindəndir. İkincisi, Xosrov Mirzənin Gürcüstandakı hakimiyyətini möhkəmlətməyinə kömək etdi. Teymuraz və Davud xan qaçdılar. Davud xan bir müddət Qoridə qaldıqdan sonra Osmanlıya sığındı. Qərbi Gürcüstandakı knyazlıqlar da Rüstəm xan Sepahsaların gücünə hörmət edərək onun aranı yaxşı tutmağa çalışdılar. Buradan sonra Sepahsalar Rüstəm xan Vana doğru irəliləyərək 4 sentyabrda buranı mühasirəyə aldı. Səfəvilərin hücum xəbərini alan Osmanlılar daha əvvəlcədən hərəkətə keçdi və Mürtəza Paşa rəhbərliyində bir ordu ilə 13 oktyabrda Vana çatdı. Rüstəm xan Mürtəza Paşa yolda ikən Şah Səfidən yardım istəsə də, lakin yardımın yola çıxmasına qarşılıq Osmanlı ordusunun Vanın yaxınlarına gəlib çatması Rüstəm xanı ehtiyatlı olmağa vadar etdi və Van mühasirəsini dayandırıb bir təpəyə çəkildi və ordu ağırlıqlarını Təbrizə yolladı. 15 oktyabr sabahı Osmanlı ordusu Səfəvi ordusu üzərinə hücuma keçdi. Lakin gün ərzində 2 dəfə hücuma keçsələr də Səfəvi ordusunu məğlub edə bilmədilər. Say baxımından az olan və əvvəlcədən qələbənin mümkünsüzlüyünü görərək ordu ağırlıqlarını Təbrizə göndərən Sepahsalar Rüstəm xan gecə düşdükdən sonra geri çəkilmə qərarı aldı. Səfəvilərin baş bəlası Teymuraz isə həmin il yenidən Kaxetiyaya qayıtdı. Kartli bölgəsində Rüstəm xan Xosrov Mirzə hakimiyyəti altında rifah və sabitlik hökm sürsə də, Kaxetiyada əhali arasında narahatlıq davam edirdi. Soylular və xalq müsəlman hakimiyyətindən qurtulmaq üçün yenidən Teymurazın ətrafında birləşdilər. Lakin Teymuraz 1634-cü ildə Rüstəm xan Xosrov Mirzə tərəfindən məğlub edildi. ...1634 yanvarında Özbək şəhzadəsi Əbdüləziz xan Xorasana hücum etdi. Şah Səfi Əmir xan Qurçibaşını Özbək hücumunu dəf etməsi üçün Xorasan ordusunun komandanlığına təyin edib o əyalətə göndərdi. Əmir xan Özbək hücumunu dayandıra bildi. Lakin eyni il Əbdüləziz xan Xorasana 4 dəfə hücum etdi. Bəzi uğurlar qazansa da ümumi mənada uğursuz oldu. Bu hücumlardan birində 20.000 Özbək əskəri Məşəd və Səbzəvərə doğru yeridi. Ancaq vaxtında yetişən Xorasan sərdarı Əmir xan Qurçibaşı Özbəkləri ağır bir məğlubiyyətə uğratdı. Özbəklər 3000 ölü və çox sayda yaralı buraxaraq geri çəkildilər. Əbdüləziz xan qaçarkən xəzinəsi Səfəvilərin əlinə keçdi. Bu qələbə xəbəri Şah Səfiyə çatdıqda çox sevindi və Əmir xan başda olmaqla qələbədə əməyi böyük olan zabitlərə hədiyyələr yolladı. Özbəklərin Xorasana etdiyi hücumda Osmanlı ilə Özbəklər arasında yazışmalar ortaya çıxdı. Ancaq Özbəklərin hücumunda Osmanlının nə ölçüdə dəstək olduğu bilinmir. ...1635-ci ildə Osmanlı Sultanı 4-cü Murad böyük bir ordu ilə Səfəvilər üzərinə hücuma başladı. Osmanlı ordusunun mövcudu o qədər böyük idi ki, indiyə qədər bu böyüklükdə bir ordu görülməmişdi deyilirdi. Hətta 800 min nəfərlik ordu olduğundan bəhs edilir ki, bu sayının şirtmə olduğuna rəğmən Osmanlı ordusunun böyüklüyünü göstərir. 17 yolda Rəvana çatan Osmanlı ordusu qalanı mühasirəyə aldı. 11 gün davam edən mühasirədə Rəvan qalasındakı evlərin çoxu ağır Osmanlı topları ilə dağıdılmış, Səfəvlərin şiddətli müdafiəsinə rəğmən mühasirəyə alınan qalanın divarları 3 yerdən uçmuşdur. Sonda Rəvan valisi Əmircünə xan oğlu Təhmasibqulu xan Qacar Sultan 4-cü Murada təslim oldu
və Sultan 4-cü Murad ona hədiyyə olaraq Hələb valiliyini verib, adını da Yusif olaraq dəyişdirdi. Təhmasib Qulu xan atası Əmircünə xanın ölümündən sonra İrəvan valisi vəzifəsini icra etmişdir. Atası Əmircünə xan Qacar əvvəlcə Çuxursəd bəylərbəyi olmuş, daha sonra Şah Abbasın Rəvanı azad etməsində mühüm xidmətlərinə görə Rəvan valiliyinə yüksəlmişdir. Sərhəddə Osmanlılarla şiddətli döyüşlər aparmış və bunun müqabilində Sarı Aslan ləqəbini almışdır. Daha sonra Gürcüstandakı hərbi əməliyyatlarda yaralanmış, bir müddət Rəvanda müalicə aldıqdan sonra ölmüşdür. Təhmasib Qulu xan qısa müddət sonra bu vəzifədən də alındı. Bu qələbə Osmanlı üçün o qədər mühüm idi ki, Sultan 4-cü Murad İstanbulda 7 gün 7 gecə şənliklər keçirilməsini əmr etdi. Sultan Murad Rəvan qalasının ələ keçirilməsindən sonra Araz çayını keçərək Təbrizə hücum etdi. Ərdəbil tərəflərdə ordugah quran Şah Səfi Təbriz xalqının şəhərdən çıxarılmasını əmr edib, yandırılmış torpaq siyasəti tətbiq edilməsini əmr etdi. 11 sentyabrda Təbrizə girən Sultan Murad dərhal şəhərin məhv edilməsi əmrini verdi. Onun əmri ilə məscidlər, evlər, binalar dağıdıldı. Təbriz alov gölünə çevrildi. Buradakı saysız hesabsız qənimətlər Osmanlıların əlinə keçdi. Lakin Sultan Murad Təbrizdə 3 gündən artıq qala bilmədi və geri qayıtmağa məcbur oldu. Əsas ordu ilə paralel hərəkət edən digər bir Osmanlı ordusu isə İraqa girərək 24-31 avqust tarixləri arasında Kərkükü ələ keçirdi. Təxminən 2 ay sonra ordusunu toplayan Şah Səfi isə 16 noyabrda Təbrizi ələ keçirib sürətlə Rəvana doğru yeridi və buranı mühasirəyə aldı. Rəvan qalası Osmanlılar tərəfindən təmir edilmiş, qala içində şəhəri qoruması üçün ağır toplarla birlikdə 12.000 nəfərlik Yeniçəri ordusu buraxılmışdı. 4 aylıq ağır mühasirədən sonra Rəvan qalası Səfəvilər tərəfindən azad edildi. Ələ keçirilən Osmanlı zabit və əsgərləri daha sonra Şah Səfinin əmri ilə azad ediləcəkdi. 18 sentyabrda Rüstəm xan Sepahsalar Mərvanda, indiki İran Kürdistanda yerləşən bölgədə bir Osmanlı ordusunu məğlub etdi. Əlimərdan xanın atası Gəncəli xan, Böyük Şah Abbasın məşhur generallarından biridir. Gəncəli xan İranın yerli tayfalarından Zik qəbiləsinin bir üzvü idi. Alman tarixçi alim Ferdinand Justi bu qəbiləni Sasani zamanından qalma 7 köhnə xanədandan biri olaraq görürdü. Lakin son zamanlar Kürd qəbilələrindən biri olaraq qəbul edilirlər. Gəncəli xanın müəmmalı ölümündən sonra böyük oğul və xələfi Əlimardan xan əvvəlcə atasının nəşini Qəndahardan Məşədə götürdü və İmam Rıza türbəsi yaxınlığında dəfn etdi. Şah Abbas ona Kirman və Qəndahar vilayətlərinin idarəsini verdi. Əlimərdan bəyin bir də Şah Abbasın baş vəziri olan Hatəm bəy Ordubadinin oğlu Mirzə Talib Ordubadi ilə evli olan bir bacısı da var idi. Mirzə Talib Ordubadi də atasının yolundan gedərək Şah Abbasın etimadını qazanmış və 10 il ona vəzirlik etmişdir. Daha sonra vəzifəsindən alınsa da 1632-də Şah Səfinin əmri ilə yenidən baş vəzir təyin edilmiş, lakin bir il sonra yenidən Şah Səfinin əmri ilə edam edilmişdir. Görünüşə görə Şah Səfi bundan sonra Talib Ordubadinin qayını Əlimardan xandan şübhələnməyə başladı. Şübhələrində də haqsız sayılmazdı. Lakin Farsnamə əsərinə görə Əlimardan xanın məmnuniyyətsizliyi yeni vəzir seçilən Sarı Təqi Etimad dövlənin Şah Səfiyə olan təsirinə görə idi. Əlimərdan xan Əfqan Şirxan üsyanını bastırdıqdan sonra Şah Səfi tərəfindən təbrik edilmək üçün paytaxta çağırıldı. Lakin Əlimərdan bəy Şirxan üzərinə hücum etməsi, həm Qəndahar və Kirmanın vergilərini göndərməmiş olması və vəzir Etimad dövlənin hilələrindən qorxaraq şahın onu edam etdirəcəyini düşündü. Bunun üstünə 1638-də Səfəvi dövlətindən üz çevirib Qəndaharı Baburlara təslim etməyə qərar verdi və özü də şəxsən Hindistana getdi. Əlimardan bəyin möhtəşəm bir sərvəti var idi. Tarixçilər onun boşqablarının qızıldan olduğunu deyirdilər. Babur şahı Cihanşah Əlimardanın bu davranışına görə onu Kəşmir, Lahor və Kabilə vali təyin etdi. Şah Səfi isə qərbdə yenidən Osmanlı hücumu ilə məşğul olduğu üçün bu xəyanətin qisasını təxirə salmalı oldu. (1638-də Sultan 4-cü Murad ordusunun başında Bağdada doğru hərəkətə keçdi. Əfsanəyə görə bu şəhəri yalnız bir hökmdar ala bilərdi.
15 noyabrda şəhərə çatıb buranı mühasirəyə alan Sultan Muradın ordusunda ümumilikdə 140 mindən çox adamı, 200-dən çox ağır topu var idi. İkinci bir Osmanlı ordusu isə Şirvan üzərinə hücuma keçdi. Əsas ordudan ayrı bir Osmanlı ordusu isə Şəhriban üzərinə göndərildi. Səfəvilərdə isə şəhərin valisi Bektaş xan Gürcünün əmrində sadəcə 40 minə yaxın əsgər və 100-ə yaxın topu olduğu təxmin edilir. Bektaş xan Gürcü şəhər divarlarını təmir etdirib gücləndirmişdi və mühasirə sırasında Osmanlı ordusuna ani basqınlar edərək böyük itkilər verdirirdi. Mühasirənin uzanmasından sıxılan Sultan Murad yekun bir hücum əmri verdi. Ağır mühasirənin 40-50-ci günündə şəhər fəth edildi. Lakin bu hücumda Osmanlı sədr-əzəmi Təyyar Mehmet Paşa vurularaq öldürüldü. Müdafiəçilərə əvvəlcə İrana dönməyə icazə verilsə də, şəhərin bir qismində Səfəvi birliklərinin mübarizəyə davam etməsi səbəbilə təslim olan əsgərlər Osmanlılar tərəfindən öldürüldü. Bağdada yardım etmək üçün İsfahandan yeni ayrılan Şah Səfi şəhərin düşdüyünü Həmədanda ikən öyrəndi. 12 minlik ordusu ilə İraq sərhədindəki Qəsri Şirinə doğru irəliləyib, burada ordugah qurdu. Lakin düşmən ordusunun böyüklüyü səbəbilə müharibənin lazımsız olduğu qənaətinə gəlib sülh istədi. Osmanlının yeni sədr-əzəmi Kemankeş Mustafa Paşa ilə Səfəvi vəziri Etimad Dövlət Sarı Təyyarə arasında görüşmələr başladı və 17 may 1639-da Zəhab və yaxud Qəsri Şirin olaraq adlanan sülh sazişi bağlandı. Bu müqaviləyə görə müasir İran-Türkiyə və İran-İraq sərhədləri təyin edildi. Bu müqavilə ilə Səfəvilər və Osmanlılar arasındakı uzun sürən müharibələri 90 illik bir sülh dövrü izləyəcəkdi. Bu müqavilənin hökmlərinə görə iki dövlət arasındakı sərhədlər dəqiqləşdirilmiş olub, çox az dəyişikliklə günümüzə qədər varlığını davam etdirmişdir. Müqaviləyə görə indiki İran əraziləri Azərbaycan, Ermənistan və Şərqi Gürcüstan Səfəvi torpaqları olaraq qalır, Bağdad isə Osmanlılara verilirdi. Bağdadın fəthi və Osmanlı dövlətinə qatılması Osmanlılar üçün o qədər mühüm idi ki, Sultan Murad İstanbulda Topqapı Sarayı yaxınlığında Bağdad adlı bir köşk tikdirdi. Zəhab müqaviləsi nə Osmanlı, nə Səfəvi mənbələrində vardır. Mənbələrin hər biri ayrı-ayrı və bir çox fərqliliklə günümüzə çatmışdır. Mezopotamiyanın itirilməsi Səfəvilərin xarici və iç siyasətində kəskin dəyişikliklərə səbəb oldu. Zəhab sülh müqaviləsi Səfəvilərin Osmanlılara qarşı qərbdə müttəfiq tapma təciliyyətini azaltdı. Beləliklə xristian güclərlə diplomatik əlaqələri davam etdirmənin əhəmiyyətini və bununla birlikdə Avropalı diplomatların İrandakı rolunu azaltdı. Bu xarici siyasətin davam etdirilməsi və Şah Səfi və ardıcıllarının Şah Abbas kimi uzaq görən birisi olmaması 90 il sonra Səfəvilər üçün ölümcül nəticələri olacaqdı. 1642 Novruzunda Şah Səfi Qəndaharı geri almaq üçün hərbi hazırlıqlara başlanılması əmrini verdi. Şah özü Natanz üzərindən 20 apreldə Kaşana getdi. Bir neçə gün sonra Şah Səfi xəstələndi və qızdırması hər keçən gün artmağa başladı. 12 may 1642-də Şah Kaşanda vəfat etdi. Cənazəsi Quma, xanım Məsumə türbəsinə götürülüb, orada dəfn edildi. Əlaqələrindən narahat olan Honladlar ipək alımı qiymətlərini artırdılar və nəticədə Bruqman müqavilə bağlamağı rədd etdi. Alman heyətinin bu səyahətdə əldə etdiyi ən mühüm uğur Sədi Şirazinin Gülüstan əsərini alman dilinə tərcümə edilməsi və Bruqmanın katiblərindən biri olan Adam Oleariusun yazdığı dəyərli səyahətnamə idi. Zəhab müqaviləsi nəticəsində Osmanlı nəzarətindəki Aralıq dənizi limanlarına gedən ticarət yolları yenidən aktivləşmiş və bu yoldan ipək ticarəti daha karlı hala gəlmişdir. Əziz izləyicilər, videoları hazırlamaq çox əziyyətli və xeyli vaxt aparır. Əməyimizin qarşılığı olaraq videonu bəyəndinizsə, dostlarınızla paylaşmağı, şərhlərdə öz fikirlərinizi bildirməyinizi xahiş edirik.